Silsilə hər davam edir əziz tamaşaçılar və bildiyimiz kimi 2021-ci il ölkəmizdə məhz Nizami ili elan olunmuşdu və bununla da bağlı Nizami Gəncəvinin 880 illik yubileyinin qeyd olunması ilə bağlı bir çox tədbirlər reallaşdı və ümumiyyətlə bu Nizami ilinə elə yekun vuraraq studiyamızın qonağı var. Görək bu il Nizami ili nə ilə yadda qaldı? Studiyamızın qonağı isə şair Yazıçılar Birliyinin katibi İlqar Fəhmidir. Hoş gördük İlqar müəllim sizə. İlqar müəllim, elə başlayaq ümumiyyətlə sualımızdan ki, Nizami ili nə ilə yadda qaldı? Bilirsiniz, ən əsas oynan ki, il boyu biz Nizaminin adını, Nizaminin əsərlərini, Nizaminin yaradıcılığını yenidən gündəmə gətirdik, yenidən təbliğ elədik. Və ümumən götürəndə bu layihələrin, yəni mən il boyu nəzərdə tuturam, əsas Nəsimi ilində də bunu gördük, Nizamidə də sadəcə şairin əsərlərini yenidən oxumaq hardasa, yenidən haqqında danışmaq yox. Onun müxtəlif sahələrdə əks sədasını almaqla əsas məqsəd bu idi. Yəni, tam rəssamların gözündə Nəsimi, nə bilim, yazıçıların gözündə Nəsimi, uşaqların gözündə Nəsimi və yaxud Nizamidə də eyni prosesləri gördük. Yəni, o baxımdan məncə bu cür illərin əsas məqsədi o şairin adının daha geniş, belə deyim də, o güzgülərdə əks olunmağı, daha geniş bir sənət nümunələrində öz əksini tapmağı və əsas da ki, bütün bunların məhz 21-ci əsr üslubunda, 21-ci əsrin o texnikalarına uyğun, o audiovizual texnikalarına uyğun vasitələrlə həyata keçirilməsidir. Bundan da başqa Nizami ili çərçivəsində biz beynəlxalq forumda reallaşdı və bu beynəlxalq forum çox əhəmiyyətli üçün dünyanın bir çox yerlərindən ali təhsil müəssisələrinin rəhbərləri gəldi, rəsmi insanlar gəldilər və orada Nizami ili ilə bağlı öz fikirlərini, öz layihələrini bölüşdülər. Bax, bu layihə çərçivəsində Azərbaycan dahi şairi, mütəfəkkiri Nizami Gəncəvinin dünyada bir çox ölkələrdə tanıdılması üçün də bu vacib bir layihə idi, reallaşdı. Bəli, bilirsiniz ki, bizim açıq etiraf edək ki, klasik ədəbiyyatımızdan dünyada ən çox tanınan və ən çox tədris olunan, haqqında danışılan, elmi əsərlər yazılan birinci sırada Nizami Gəncəvi gəlir. Yəni, tək bizim yox, ümumən şərq ədəbiyyatından daha çox tanınan. O baxımdan dünyanın hansı ali məktəblərdə bir şərqşünaslıq kafedraları varsa, bir fakültələri varsa və şərq ədəbiyyatı təbliğ olunursa, orada Nizami var mütləq. Deməli, artıq xeyli dərəcədə insan bunun yaradıcılığı ilə tanışdığı müəyyən tərcümələr vasitəsilə. Sadəcə bu cür tədbirlər sizin qeyd elədiyiniz kimi həmin insanların bir araya gəlməsi, fikir mübadiləsi aparmağı və növbəti təbliğatları üçün daha çox material yığmalarına xidmət edir ki, biz bunu da gördük. Mən xaricdən bağlı bir məsələni də qeyd edim ki, biz xarici şərqşünaslardan danışdıq, amma Nizami yaradıcılığı həm də bizim üçün Nizami ilində xaricdə yaşayan azərbaycanlıların daha sıxlaşmağına, daha belə deyim, birgə layihələr həyata keçirməyinə səbəb oldu. Çünki harada diasporamız fəaliyyət göstərdirsə, haradasa müəyyən qədər azərbaycanlılar vardırsa, il ərzində mütləq bir dəfə və yaxud bir neçə dəfə Nizami adı ilə bağlı müəyyən tədbirlər, layihələr keçirdilər və biz də çoxsuna indi mövcud şəraitə görə çox gedib gələ bilmirik, amma onlayn xeyli sayda bu cür tədbirlərdə biz iştirak elədik. Bəli, müşahidə elədik bunları istə sosial şəbəkədən və istər digər. İlqar müəllim, ən son layihələrdən biri də məhz İskəndərə yeni namə layihəsidir, poeması əsasında səhnələşdirilib. Bu barədə biraz poeması əsasında demək olmaz, poemanın sanki alternativ davamı kimi gedmək, sikvel deyirdim mən ona, alternativ sikvel. Ümumən, tək İskəndərdən yox, Nizami yaradıcılığının sonunun elə bil ki, harada dayanmağını göstərən bir əsər idi. Nə mənada? Təsəvvür edək ki, Nizami insanı yetişdirir, yetişdirir, böyüdür, tərbiyələndirir. Ən ali insan səviyyəsində İskəndər obrazını verir bizə. Amma İskəndər namənin sonunda İskəndər peyğəmbərlik həddinə də çatır. Amma əlini ölümsüzlüyə uzadır, Nizami ölümsüzlüyü ona vermir. Yəni, İskəndər Xızırı göndərir, dirilik suyu tapılır, Xızır içir, İskəndər üçün götürmək istəyəndə quruyur. Sizdə sondan cəhbərəs fərqlidir. Xızır İskəndər üçün götürmək istəyəndə çeşmə quruyur və İskəndərin əli ölümsüzlüyə çatmır və o dünyadan köçür, Xızır isə qeyb olur. Biz orada həmişə düşünürdüm ki, niyə insanı bu qədər qaldırırsa Nizami, niyə ölümsüzlüyü həddini keçirmədi o tərəfə? Yəni, niyə müəyyən yerdə bir hədd qoydu insanın inkişafına, yəni mənəvi inkişafına? Və biz sanki o suala cavab verməyə çalışdıq bizim xalq artisti, gözəl sənətkarımız Mehriban Ələkbərizadə ilə ki, niyə Nizami ali insanı bu qədər qaldırıb, amma yüksəlişində bir hədd qoyub? Çünki o tərəfə keçsəydi, artıq o insan iblisana bir varlığa çevriləcəkdi. Çünki tanrılıq eşqinə düşəcəkdi. Onu biz orada göstərdik və
Təşəkkür edirəm ilk növbədə bizim Mədəniyyət Nazirliyi müzakirə Mədəniyyət Nazirliyinin dəstəyi ilə bu layihə həyata keçdi. Azərbaycan Dövlət Dram Teatrına təşəkkür edirəm ki, o səhnədə bir şey bütün o dəbdəbəli möhtəşəm bir quruluş var idi orada. Rəssam çox gözəl işləmişdi. Sonra aktyorlarımız Ziya Ağa çox yüksək səviyyədə orada bir performans göstərdi. Bəli, biz müxtəlif məqamları gördük Nizami Gəncəvi ilə çərçivəsində. Məhz Nizami'nin əsərlərinə sizin biraz öncə də vurğuladığınız kimi müasir bir nəfəs də gətirildi. Müasirlik də qatıldı, rəng də qatıldı və texnikalarla da ayaqlaşdırıldı. Bax, bununla əlaqədar biz İşıq Festivalının adını çəkə bilərik. Bu çox möhtəşəm. Bəli, İşıq Festivalı da yəni bir uzun hazırlıqdan sonra həyata keçdi. Bir o məsələni mütləq qeyd edim ki, bu cür il olanda, Nəsimidə də biz gördük, burada da gördük, iki cür layihələr həyata keçirilir. Biri qısa müddət hazırlanan, yəni 5 nəfər yığışdıq, söhbət elədik, tədbir keçirdik, o 3 günə, 5 günə hazırlanır. Bir də var ki, hazırlanmasında aylarla vaxt sərf olunur. Təbii ki, elə tədbirlər gəlir düşür ilin ikinci yarısına. O baxımdan Nəsimidə ilində də biz gördük, Nizami ilində də hərdəsə sentyabr, oktyabrdan sonra əsas böyük tədbirlər başladı ki, amma bu tədbirlərin hər biri aylarla hazırlıq prosesi keçir. Sizin dediyiniz İşıq Festivalı 3 gün davam elədi. Amma bəlkə bir 4 ay, 5 ay biz o üzərində hazırlamışdıq. Mədəniyyət Nazirliyinin layihəsi, Amapala şirkəti. Orada da hərflərdən tutmuş, rəqəmlərdən tutmuş, naxışlara qədər orada animasiya necə olacaq, nə tər olacaq. Yəni, baxmayaraq ki, müasirliyi orada da bir qayda qanuna xüsusi əməl edilmişdir. Sonra mən xüsusi qeyd edilmək istəyirəm, forum haqqında danışırız, forumun böyük bir tədbiri idi. Zira Ekoparkın layihəsi idi, Nizami Simpozyumu, heykəltaraşlar və rəssamlar arasında. O da iyul ayında başlamışdı. Və amalı da bu idi ki, proses getdiyi müddətdə, ayda bir dəfə, iki dəfə biz rəssamlarla və heykəltaraşlarla görüşüb, onlara Nizami yaradıcılığından izah edirdiyi, danışırdığı fikir mübadiləsi aparırdıq və sonda onlar hər biri dekorativ tədbiqi, sənət, rəngkarlıq və heykəltaraşlıq üzrə. Hər biri o Nizami yaradıcılığının özünün içində olan əks sədasından müəyyən əsərlər yaratdılar və onun böyük, möhtəşəm bir sərgisi keçirildi Ekoparkda. İndiyə qədər sərgi davam edir. Arzulayanları dəvət edirəm, gedib baxa bilərlər, açıq sərgidir. Xalçadan tutmuş heykəllərə qədər rəsm əsərləri, batika, nə bilim, müxtəlif toxuma, tikmə, xalça, miniatür, hər cür növbələ materiallar var. Hər biri də Nəsimi yaradıcılığından bəhrələnib, amma müasir bir növ rəssamın, müasir heykəltaraşın ortaya qoyduğu əsərlərdir. Orada yenə də təşəkkür edirəm Mədəniyyət Nazirliyinə, Təhsil Nazirliyinə, yəni onu reallaşdırdığına görə, dövlət televiziyamız onu tədbiri demək olar ki, bütün tam halda çəkdi, o sərgini də, açılış mərasimini də. Yəni, çoxdur işlər və bəzən nəsə unudulur, ona görə mən dost danışlardan üzr istəyirəm. Bir məqama da nəsə yaddan çıxmış olaq. Bir məqama da toxunmaq istərdim ki, biz bilirik ki, ümumiyyətlə, Nizami ilinin elan olunması ölkəmizdə həm də haradasa məhz Nizami Gəncəvinin Azərbaycan şairi olduğunu vurğulamaq bir xarakteri də daşıyırdı. Çünki bir fikir formalaşmışdı ki, Nizami Gəncəvi fars dilində yazdığından fikir formalaşmışdı ki, bəs Nizami Gəncəvi məhz fars şairidir. Və bu zəmindən Nizami ilinin ümumiyyətlə elan olunması, məhz Nizami Gəncəvinin Azərbaycanlı şairi olduğunu təbliği və ümumiyyətlə o şairin irsinin dünyada təbliği baxımından hansı əhəmiyyət daşıdı? Çox böyük əhəmiyyət daşıdı. Hansı tədbirlər də keçirdi? Bəli, beynəlxalq səviyyədə çox tədbirlər keçirdi. Mən yenə deyəm, bir-bir sadalasam uzun çəkər. Amma əsas məsələ Nizami və Azərbaycan, Azərbaycan və Nizami ifadələrinin dünya mətbuatında, dünya elmi dairələrində, sənət dairələrində hallanmağı oldu. Yəni, bu böyük bir şeydir ki, Nizami düz qeyd elədiyiz. Ümumiyyətlə, bu bir xoşa gəlməyən bir siyasətdir ki, müəyyən dildə yazan sənətkarların hamısı həmin xalqın nümayəndəsi elan olunmağa çalışır və bu tək Nizamiyə aid deyil. Məsəl üçün, Orta Asiyada yaşayan, Hindistanda yaşayan, nə bilim, bir həyatı orada keçibdir, amma fars dilində yazıb. Bunlar hamısı fars şairi adlandırıla bilməzək. Ona qalsa Sultan Səlim də fars dilində şeirlər yazırdı, Osmanlı hökmdarı. Ona da fars şairi hesab edəyək. Yəni, o dil ümumi birləşdirici bir şeydir. Avropanın 19-cu əsrə qədər filosoflarının, yazıcılarının çoxu latın dilində yazırdılar. İndi onları İtalyan şairi, İtalyan yazıcısı elan eləmək olmazsa. Yəni, o bir spesifik bir şeydir. Sadəcə anlayışı olmayan, biraz məsələlərə də yüngül yanaşan insanlar üçün dil faktoru əhəmiyyətli rol oynayır və onu bəzi dairələrdə önə çıxardırlar. Haradasa siyasi don geyindirmək. Təbii ki, bu hamısı, siz bilirsiniz ki, məsəl üçün heç uzağa gedməyir. Bizim bu təbliğat bizə elə gəlir ki, əslində tam fars dilli filan, bunun
Amma bu təbliğatın böyük hissəsinin arxasında erməni xüsusi idarələri dayanırlar. Yəni Azərbaycan mədəniyyətinə, ədəbiyyatına bir zərbə vurma. Məsəl üçün Xaqaninin anasının erməni olmağının sübutu üçün yüz minlərlə dollar vəsait sərf olunur ki, onun haqqında məqalələr yazdırılsın, sübut olunsun ki, bu xaçpərəst olub. Xaçpərəst də həmin dövrdə Qafqazlı xaçpərəst yalnız ermənilər idi. Deməli bunun anası erməni olub. Buna böyük bir vəsait sərf olunur, amma ilk baxışdan baxırsan ki, bizə elə görünür ki, bu sübut olunmalı bir şey yoxdur burada. Amma bunun üzərində işləyənlər var. Amma real faktlar onların boş hülyalarını, boş həvəslərini... Təbii ki, Nizaminin öz yaradcılığı da, Xaqanın öz yaradcılığı da onun nə dərəcədə o Türk oğlu, Türk Azərbaycanlı olduğu, yəni bu Azərbaycanın hər daşını, torpağını necə sevdiyini, Nizaminin yaradcılığından ona bir şey deyim də, bilən adam heç vaxt onu ümumən Fars dilli şairlərin obusu ilə birləşdirməz. Çünki Nizaminin yazılarını oxuyanda, hətta Leyli Məcnunda sən oxuyursan, Leyli Məcnunda söhbət Ərəb ölkələrindən gedir. Xosrov və Şirində tutaq qədim İran dövlətindən gedir. Amma insani münasibətlər hamısı sırf Azərbaycan insani münasibətlərdir. Xarakterlər, obrazlar. Və yenə deyirəm, bilən adam onu tutuşduranda tutaq obusu yazarların poemaları ilə, əsərləri ilə sən yerinə görə qədər fərq hiss edirsən. Son olaraq istədiyimiz o nailiyyəti, istədiyimiz nəticəyə biz gəldik çatdıq. Təbii ki, çatacaq. Sadəcə biraz, belə deyim də, o mübarizəni saxlamamaq lazımdır. Biz elə bilirik ki, biz həqiqət bizim tərəfimizdədir, mən niyə onu sübut edeyim? Amma belə deyil. İndi ki, elə dövrdür ki, geri həqiqətini də daim sübut edəyəsin. Tamamilə doğrudur və Nizami ilinin yekunlaşmağına baxmayaraq, biz bu kimi tədbirlərimizi və bu həqiqətləri təsdiq etməyi davam etməliyik. İqor müəllim, təşəkkür edirik. Studiyamıza gəldi, suallarımızı cavablandırdınız.